Amerika Birleşmiş Ştatlarının Pensilvaniya ştatının Scranton şəhərində hərbi zavodlardan birində yanğın baş verib. Yerli kütləvi informasiya vasitələrinin yaydığı məlumata görə hadisə nəticəsində xəsarət alan olmayıb. Qeyd edək ki, bu zavod Amerika Birleşmiş Ştatları ordusu üçün hərbi texnika istehsal edən 7 zavoddan biridir. Sənaye müəssisəsində Ukraynaya göndərilməsi nəzərdə tutulan mərmilər istehsal olunurdu. Məlumat üçün bildirək ki, Ukrayna Rusiya ilə 2022-ci ildə müharibəyə başlamadan öncə sənaye müəssisəsində 7000 artilleriya mərmisi hazırlanıb. 2027-ci ilə qədər isə zavodda istehsalın bir ayda təxminən 35000 ədədə qədər artırılması nəzərdə tutulmuşdu.